Azərbaycanın Qarabağ bölgəsində müvəqqəti dislokasiya olunmuş Rusiya sülh məramlı kontingentinin komandanlığının vasitəçiliyi ilə 2023-cü il sentyabrın 20-si saat 13:00-dan etibarən hərbi əməliyyatların tam dayandırılması barədə razılıq əldə olunub. Bunu Kaliberas hərbi siyasi portalı yazır. Bildirilir ki, Ermənistan silahlı qüvvələrinin qalıqlarının Rusiya sülh məramlı kontingentinin dislokasiya zonasından çıxarılması və dırnaqarası dağlıq Qarabağ müdafiə ordusunun silahlı birləşmələrinin buraxılması, tam tərki silah edilməsi, habelə ağır texnik və silahların tezliklə məhv edilməsi məqsədilə Qarabağ ərazisindən çıxarılması barədə razılıq əldə olunub. Razılığa əsasən Azərbaycan tərəfinin reinteqrasiya, Qarabağ ermənilərinin hüquq və təhlükəsizliyinin təmin edilməsi, habelə Azərbaycan konstitusiyası çərçivəsində Qarabağ əhalisinin güzaranının təmin edilməsi ilə bağlı qaldırdığı məsələlər 2023-cü ilin sentyabrın 21-də Yevlax şəhərində yerli ermənilərin nümayəndələri ilə Azərbaycan Respublikasının mərkəzi orqanlarının nümayəndələri arasında keçiriləcək görüşdə və sonraki görüşlərdə müzakirə ediləcək.